Her vaxtınız xeyir olsun, her vaxtınız xeyir olsun əziz dostlar. Yenə də Qərib Axşamlar proqramı sizi ekran önünə, radio qarşısına dəvət edir və İctimai Teleradionun efri vasitəsilə bu proqramı həm Doğma Azərbaycanda, həm də dünyanın müxtəlif köşəsində izləyənlərin hamısını səmimi salamlayır. Bizim əlaqə telefonlarımızı unutmamısınız ki, unudanlar üçün bu sərin və küləkli yay gecəsi əlaqə telefonlarımızı xatırladıram əvvəl-əvvəl. 430-82-81 və 404-11-20. Demək, iki əlaqə telefonumuz var. Birincisi 430-82-81 və 404-11-20. Bu telefon nömrələri sizə yaxşı tanış olmalıdır, görüntüyə gəldi. Hər ikisi sizin ixtiyarınızdadır, əziz dostlar, və səbirsizliklə zənglərinizi gözləyirik. Həmişə olduğu kimi bu dəfə də qürbətdən vətənə göndərdiyiniz salamlarınızı qəbul etməyə və sizə də səmimi salamlarımızı göndərməyə hazırıq. Qərib Axşamlar ət işarəsi itv.az bizim elektron ünvanımızdır. Bu ünvan da sizə yaxşı tanış olmalıdır. Qərib Axşamlar bir yerdə yazılır. Ət işarəsi itv.az bu ünvana məktub yazıb bizi sevindirməyi unutmayın. Bəs yaxşı, bugünkü qonaqlarımız kimdir? Azca... Büyük maraqla mənim konsertlərimə gəlirlər. Bəlkə elə Almanca ifanızı eşitdik, bir Azərbaycanca da bir mahnı eşitək sizin ifanızda. Yerinə düşərdi Ayda xanım, olar mı? Çox gözəl. Buyurun. Thank you.
Çok minnettarım. Teşekkür ederim. Ayda Hanım, doğrudan da sürpriz bir məqam oldu sizin bu ifanız, Laçın mahnısının ifası. Doğru.